Hesab edirəm ki, Aşbanı nümayəndə heyətinin rəhbəri Səməd Seyidova qarşı tətbiq etdiyi sanksiya çox ədalətsizdir, heç bir əsasa söykənmir və mən bunu qərəzli mövqe hesab edirəm. Sfera Azın xəbərinə görə bunu ATƏT Parlament Assambleyasının vitse-prezidenti, Azərbaycanın ATƏT Parlament Assambleyasının nümayəndə heyətinin üzvü Azay Quliyev deyib. Azay Quliyev bildirib ki, hazırlanmış hesabat özü ziddiyyətlərlə doludur. Şəxsən Səməd Seyidovun korrupsiya məsələsində rolunu sübut edəcək bir dəlil yoxdur. Hesabat bütünlüklə Azərbaycana həsr olunub. Bu da təbii ki, üzücüdür və təəssüf hissi doğurur. Düşünürəm ki, Aşpa heç bir halda öz ali dəyərlərini kiçiltməməlidir. Hər hansı sifarişlə bir ölkəni xüsusi seçərək ona qarşı belə addım atmamalıdır. Azərbaycanın Aşpadan çıxma ehtimalı olub-olmadığına münasibət bildirən Azay Quliyev deyib ki, Azərbaycan qurumun ən fəal üzvüdür. Hesab etmirəm ki, onlarla bağlı Azərbaycan Avropa Şurasından çıxsın. Azərbaycan qurumun fəaliyyət prinsiplərinə, dəyərlərinə daima hörmət edən ölkələrdən biridir. Azərbaycan bəzi dairələrin təzyiqi altında onların provokativ istəyi ilə öz qərarına yenidən baxmaq, Aşpadan çıxmaq kimi niyyəti yoxdur və olmamalıdır. Ola bilsin ki, buna cəhd edənlər var. Bu cür layihələrin arxasında duran əsas məkirli planlar odur ki, Azərbaycan və Avropa arasında münasibətlər korlansın, Avropa ilə əməkdaşlığa müəyyən xələl gətirilsin. Nəzərə alınmalıdır ki, bugün Azərbaycan Avropa İttifaqı və Avropanın əsas ticarət tərəfdaşıdır. Avropanın alternativ enerji ilə təmin olunmasına mühüm rol oynayır. Ölkəmiz TAP, TANAP, Bakı-Tiflis-Ceyhan kimi layihələr icra olunmasında böyük rol oynayır.